Osman'ın anası, şahidin anası burada iştirak edir. Teymur'la Ruslan bizim məktəbin şagirdi olub. Yəni bu məktəbdə təhsil alırlar. Onlar hətta 44 günlük müharibədə də məktəbimizin, nəinki məktəbimizin, bütün Azərbaycanımızın başını ucaqdılar. Şahid balamız qonşu məktəbin şagirdidir, amma bizim qəsəbədə böyüyən, bu uşaqlarla birlikdə boyadıb başa çatan bir evlad olub. İndi gəlin onları dinləyək. Yaz müəllim, Leyla xanım, kimsə? Salam, buradakı 228 nömrəli məktəbin başda direktorundan da onun bütün müəllimlərdən tutmuş şagirdlərə görə hamınıza təşəkkür edirəm. Düzdür, 4 ildir bizim şəhidimiz cismən yanımızda olmasa da mənalı, siz bizə onların yoxluğunu bizə bilindirmədi. Öz bütün bu məktəbləri, qəsəbəmizin məktəblərinə təşəkkür edirəm ki və qəsəbəmizin insanlarına çox sağ ol deyirəm ki, bizi siz yaşadırsınız. Düzdür, balalarımız yanımızda olmasa da, amma onların yoxluğunu bizə bilindirmədiniz. Bizim bu qəsəbələrimiz, bu uşaqlarımız, bu müəllimlərə təşəkkür edirəm ki, bizi hər il çağırırsınız, eləyirsiniz, siz burada elm verirsiniz, bizim şəhidlərimizi, bizim qazilərimizi həmişə çağırırsınız, yaddan çıxartmırsınız. Düzdür, burada Ruslanla Teymur balam da oxuyub burada, düzdür. Ruslan balam da çox yaxşı insan, uşaq olub, dost olub, məsələn, qəsəbədə böyüyüb, düzdür. Biz bunlarla qonşuyduq, amma Ruslanla Teymur, Şahid, Tofiq müəllim və Kamal, Tural bizi elə yaxın elədilər ki, düzdür, biz qəsəbədə idik, salam mələkimiz vardı, amma belə çox yaxın eləməyi bizim balalar elədi, şəhidlər elədi. Onlara təşəkkür edirəm ki, bizim balalarımıza. Düzdür, onlar tarixi oxudular, elədilər. Mən sizə arzu edirəm ki, düzdür, bizim adımız biraz şərəflidir, şəhid anası yox. Amma sizlə müəllimləriniz, valideynləriniz, başqa cür sizin səsiniz yuxarılardan gəlsin, sədaların eşitsin. Bu müəllimlər nətər Ruslan, Teymur, Şahiq, Tofiq müəllim və Kamalla, Turalı nətər, məsəl üçün, tarix yazdı. Amma siz başqa cür yazı səsləriniz gəlsin. Sizə təşəkkür edirəm, Allah sizdən razı olsun ki, bizə başqa cəmlə müəllim həmişə bizim yanımızda olub. Qazilər balalarıma, mən bilirəm qazi balalarım nə çəkirlər. Ona görə ki, mən sizin analarınıza səbir diləyirəm, nəyə görə, ailələr üzə. Ona görə ki, Kəbir Şahidim də qazi gəldi. Mən bilirəm o analar, o ailə, o həyat yoldaşları, o uşaqlar nə çəkirlər. Düzdür, Şahid bizdə ailəli olmasa da, mən bilirdim ki, o qazi gələndə nə bitdə gəlmişdi. Ona görə ki, mən bilirəm o qazi analar nələr çəkirlər. Mən onları çox yaxşı başa düşürəm. Allah onların da analarına səbir verir.